Baş Nazirin müavini Dayanıqlı İnkişaf üzrə Milli Əlaqələndirmə Şurasının sədri Əli Əhmədovun rəhbərliyi etdiyi nümayəndə heyəti 2017-ci ilin 17-19 iyul tarixlərində BMT-nin Baş Qərargahında keçirilən yüksək səviyyəli siyasi forumda Azərbaycanın dayanıqlı inkişaf məqsədlərinə dair ilk könüllü milli icmalın təqdim edilməsi məqsədi ilə Amerika Birləşmiş Ştatlarının Nyu York şəhərində rəsmi səfər edib. BMT-nin Baş Qərargahında keçirilən yüksək səviyyəli siyasi forumda Azərbaycanın ilk könüllü milli icmalı Azərbaycan Respublikasının Baş Nazirinin müavini Dayanıqlı inkişaf üzrə Milli Əlaqələndirmə Şurasının sədri Əli Əhmədov tərəfindən təqdim edildi. Təqdimatda Azərbaycanın inkişaf gündəliyində dayanıqlı inkişaf məsələləri, milliyin inkişaf məqsədlərində əldə olunan nailiyyətlər, maraqlı tərəflərin iştiraki ilə maarifləndirmə tədbirləri, Azərbaycanın ilk könüllü milli icmalı və gələcək addımlar barəsində geniş məlumat verilib. Qeyd edək ki, Azərbaycan Birləşmiş Millətlər Təşkilatının 2015-ci ilin sentyabrında keçirilən dayanıqlı inkişaf sammitində 2016-2030-cu illər üçün təsdiqlənmiş və 17 dayanıqlı inkişaf məqsədi və 169 hədəfi özündə birləşdirən yeni qlobal dayanıqlı inkişaf məqsədlərinə qoşulub. Xəlilə Məmmədova, Yusif babamla Hümbət Məmmədov Azertaç Vaşinqton